Kivi mürəbbəsi dadlıdır, gözəldir. Hətta onun yanında bir dənə də daha gözəl bir şey var idi. Ancaq ikisi bir yerdə bərabər assosiasiya olunur. Amma videoda hazırlanmasını gördüm. Tahmin də edirdim onsuz da. İki meyvə mürəbbə müqayisə edəndə deyirdim kivini almayayım. Çünki məntiqi olaraq ona daha çox şəkər gedirdi. O qədər şəkər vurmuşdular ki. Kivini smuzinin tərkibində ya da belə tərkibində daha yaxşıdır. Kimsə qabıqla da yeyir, mən qabıqla prob eləməmişəm. Hələ ki deyəsən fevral-martda da səhv eləmirəmsə, onda göy 5 manata olmur, göy mürəbbəsini eləmək olur. Əvvəl smuzi eləyirdim. Çox da yaxşı təsir edirdi. Sonradan amma deyəsən smuzi də təsir eləməməyə başladı. Ən yaxşısı belədir. 2 dənə almışdım, biri normal yetişib, biri hələ tam bunun kimi yumuşalmayıb. Bunun çox qəşəng var idi. Külək damı var eyni zamanda. O qədər qəşəng günəş var idi ki. Ürəklər.